Neçəyir şəhər məhkəmə icraçısı zəng eləyib, bu barədə mənə məlumat vermişdi. Mən yəni ona rədd cavab vermişdim ki, mən öz övladıma sahib çıxmaq istəyirəm. Mən niyə övladımı soraxmalıyam ki? Kanalımıza müraciət edən Mingəçevir şəhər sakini Məşədi Səlimov bildirir ki, Mingəçevir şəhər icra hakimiyyətinin hüquq şöbəsində çalışan Mahir Əliyevdən narazıdır. O, əlavə edir ki, 2009-cu ildə həyat yoldaşından boşandıqdan sonra qız övladı anaya verilib. Qeyd edir ki, məhkəmənin qərarı ilə övladı üçün nəzərdə tutulan alimenti vaxtı-vaxtında ödəsə də, keçmiş həyat yoldaşı vəfat etdikdən sonra ona xəbərdarlıq edilmədən qızı Mahir Əliyevin vasitəsi ilə öz xalasına verilib. Mənim şikayətim Mingəçevir şəhər icra hakimiyyətində hüquq şöbəsində Əliyev Mahirdəndir. Mən 2009-cu ildə ailə qurub boşandığım keçmiş həyat yoldaşımdan bircə evliliyimizdən bir qız övladım dünyaya gəlmişdir. Mən səbəblərdən boşanmışıq. Övladım anasının yanında olubdur. Ancaq yəni dövlətin mənə kəsdiyi o rüsumu mən ödəmişəm həmişə. Bu şəhərdə hamı məni tanıyır, ziyalı ailəsində böyümüşəm, heç bir pis vərdişlərdən əlaqəm yoxdur, nədə deyərlər, heç bir cinayətlərdə iştirak eləməmişəm. Amma buna baxmayaraq, Mingəçevir şəhər icra hakimiyyətinin hüquq şünası Mahir Əliyev vəzifəsindən sui-istifadə edərək, mənim xəbərim olmadan, mənə xəbərdarlıq edilmədən, 2019-cu ildə mən keçmiş həyat yoldaşım dünyasını dəyişdikdən sonra deməli, mənim xəbərim olmadan mənim qızımı hansısa vasitələrlə xalasına qəyyumluğa verifdi. Mənə hətta Mingəçevir şəhər məhkəmə icraçısı zəng eləyib, bu barədə mənə məlumat vermişdi. Mən ona rədd cavab vermişdim ki, mən öz övladıma sahib çıxmaq istəyirəm. Mən niyə övladımı soraxmalıyam ki? Mənim imkanım, şəraitim imkan verir ki, mən öz övladıma baxa biləm. İndi mənə qaranlıq qalan odur ki, nəyə görə Mahir Əliyev nə səbəbdən, hansı maraqla mənim övladımı xalasına qəyyumluğa verib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir. O, bu məsələnin araşdırılmasını və övladının ona verilməsini xahiş edir. Xahiş edirəm, Azərbaycan Respublikasında yüksək instansiyalar bu işlə ciddi məşğul olsunlar.